İkinci Qarabağ savaşından 44 günlük vətən müharibəsindən 2 ildən də çox vaxt keçib. Amma Azərbaycan ordusu bugün də bizi sevindirməyi bacarır qələbə xəbərləri ilə. Laçın rayonunun Cağazur və Zabux kəndləri arasında yerləşən bir neçə hakim yüksəklik, əsas və yardımcı yollar ordumuz tərəfindən nəzarətə götürülüb. Nəzarətin ordumuza keçməsi həm də gələcəkdə Ermənistandan, Zabuxdan keçməklə Xankəndinə silah, sursat və şəxsiyyətin daşınmasının qarşısını almağa imkan verəcək. Eyni zamanda görüş istiqamətində düşmənin manevrlarını izləməyə və vaxtında müdaxiləyə şərait yaradacaq. Nəticə itibarilə bu əldə edilən böyük bir zəfərdir. Çünki məhz Zabux yolu ilə Ermənistan son 30 ildə daşınmaları bu yol vasitəsilə Xankəndinə həyata keçirirdi. İndi belə bir ərazinin Azərbaycanın nəzarətinə keçməsi, Ermənistan tərəfində də böyük təşvişlə qarşılanması normaldır. Çünki Ermənistanı Qarabağ separatçılarını qidalandırdığı bir nəfəs borusunu Azərbaycan ordusu çox səssiz, qansız, sakit və kimsənin gözləmədiyi bir vəziyyətdə və ən qısa müddətdə azad etdi. Hazırda həmin ərazilərdə ordumuzun hissə və bölmələri atəş sistemini qurur, rabitə sistemini bərpa edir. Bu isə ən qısa vaxtda Zabuxa qayıtması planlaşdırılan sakinlərin təhlükəsizliyinin təminatı deməkdir. Yeni yüksəkliklərə nəzarətimizin təmin olunması təhlükəsizliyin daha etibarlı şərtləndirilməsi baxımından dəyərləndirilməlidir. Bildiyimiz kimi, həm Azərbaycan ərazisində yaşayan separatçı ermənilər, həm də ki Ermənistan dövlətimizə qarşı təxribatlarından əl çəkmək fikrində deyil. Bu təxribatlar sistemli xarakter almaqdadır. Yaxın gələcəkdə Laçın rayonu ərazisinə də soydaşlarımızın qaytarılması nəzərdə tutulur, köçürülməsi nəzərdə tutulur. Bu baxımdan əlavə təhlükəsizlik tədbirlərinin görülməsi çox vacibdir. Dosta, düşmən də bilsin, Azərbaycanın döyüş meydanında atdığı bu addımlar, qazandığı uğurlar nə ilk, nə də sondur. Ötən il mart ayının sonlarında Fərrux zəfəri ilə başlanan bu əməliyyatlar bugün də davam edir. Bu isə bir daha göstərir ki, Azərbaycan öz ərazilərində istənilən addımı istənilən vaxt ata bilər. Bilurə Mikayla, Cavid Şərifov, İlxan Novruzov, Tələ Səhər.